Bir yavan çörəyim qalmışdı süfrəmdə, onu da haram etdin mənə. Mənə deyil, bərəkətə sayğısızlıq edərək. Söylə, məni tərk etmədən öncə daha nələr edəcəksən zalım? Dünyamı qaraltdın, qəlbimi paramparça etdin. O kar olmuş qulaqların duymurmu bu fəryadımın səsini? Yox, bu Allah deyil ala sevdiklərimi, bu Allaha küfür deməkdir. Bu Allahsızlıq deməkdir. Yox, əgər bu qədər ağrı, acı sənə yetmədisə, tək bir kövrək, yalqız ürəyim var, onu da al, qoy bitsin bu qorxunc yuxu. Bəlkə ruhum haqq etdiyinə qovuşar, yenidən başlarkən ömür yolunu, yenidən başlarkən ömür yolunu.